yaylaları 11 gelmeyip bugün bir deniz gibi dünyada ana dili geliyorlar. Ana dili günü de tahminen 20 yıl bundan evvel resmen UNESCO tarafından geliyorlar. Bu da demeli Bangladeş'te o malum bir hadise ki talebeler öz dövlət dili olması hakkında Beykal Dönü'nün bir kalkırlar bir üsyanı ve o talebe harekatında 4 talebe öldürülür. Ve bu hadise 1952 ile baş verir. 52. yıl hemen bak bu gün baş verir hadise. Ama bu 20 bundan evvel UNESCO'da demeli Bangladeş'in səfiri bu məsələni qaldırır ki, onların ana dilinin qorunması naminə elə bir beynəlxalq bir gün kimi qeyd olunsun və onu qəbul edir. Yəni, artıq 20 ildir, 21 fevral beynəlxalq ana dilinin qorunması kimi. Bu da, yəni bu ana dilinin qorunması hamılır, bütün xalqlar pay alır, hamılır əslində baxanda. Hamzı xanım tamamilə doğru deyir ki, bu dil Allah Tala hər xalqa bir dil bəxşidir. Azərbaycandakı çox millətli, çox bir dil qətliyədir. Tiltotik xalqla yanaşır. Digər xalqlarda özünə məxsus yeri var. Biz əslində bir evin, bir ailənin üzvləriyik. Və hamımızın da arzusu, niyyəti, fikri, zikri bu Azərbaycan evinin möhkəmlənməsi. Onun hüquqi, demokratik, azad bir dövlət, azad bir ev olmasıdır ki, hamı, bütün xalqlar öz müvafiq haqqına sahib çıxsın. Haqqına sahibçisinlər və bu niyyətlə də biz çox fikirləşdik, nəhayət bu yaxınlarda Azərbaycan Tanışları İctimai Şurası yaradıldı. Bu İctimai Şuranı əslində yaratmalıda əsas məqsəd var idi ki, tanışların, Azərbaycanda yaşayan tanışların hüquqlarının qorunması naminə və varmanı yazılıb mövqə sənədində hüquqlarının qorunması naminə. İndi onun həm dilinin, mədəniyyətinin, tarixinin və ilyaxın qorunması naminə yaradılmış bir ictimai təşkilatdır. Yəni bu təşkilatın məqsədi şübhəsiz ki, Azərbaycan ictimaiyyətinin, cəmiyyətinin inteqrasiyadır. Yəni ümumi digər təşkilatlarla birgə fəaliyyətdir. Mən burada bu mövqə sənədində, mövqə sənədində çatılıyor ki, dildə. Azərbaycan Tanışlı İctimai Şurası, Azərbaycan Respublikasında tanış dilinin hazırki vəziyyəti və bu istiqamətdə təxirə salınmaz tədbirlər haqqında mövqə sənədidir. Belə bir qarşı var ki, tanışdırılmır. Bizim də Azərbaycan Tanışlı İctimai Şurası haqqında bu yaranması, səbəbləri, mənim müsahibəm, bütün bunların hamısı nə qədər bilgiyə qədər bizim sənədlərimiz olur, hamısı Turan Agentliyi, Mehman Məhmə, xüsusi olaraq biz minnətdarıq burada bütün şuranın üzvləri adından ki, hamı dərin olur. Yəni saytda əks olunur və hətta mənim müsahibəm növbə bir gündə toxunmadan əks olunur və şükür Allaha ki, dərk olunur, yəni dərk olunacaq dərəcədə. İndi ümumiyyətlə dünyada, yəni dünyada bildiyiniz ki, 2020-ci bu günə 7111 dənə dil var. 7111 dil var. Bu dilləri də böyük bir sürətlə bu dillər itir. 7111 dildən alimlərin təxminatına görə 2 həftədə 2 həftəsində bir dil itir. Amma indi texnoloji bu ki, texnoloji inkişafın tərəqqinin prosesində daha sürətli itir. Və hətta versiya var ki, yaxın 30 ilin ərzində bu dillərin yarısından çoxu itəcək. Yarısından çoxu itəcək, deyir ki, bu ola bilsin bir 3 il nə qədər qalacaq və müəyyən hesablamalara görə o da bir yaxın 100 ildə ola bilsin ki, qalacaq deyilir. Ola bilsin 100 il, məsələn. İndi biz bilirik ki, əlbəttə bu təbii proseslərini gedir, texnoloji proseslərini gedir, bunu tam dərk edirlərdir. Məsələn, deyək ki, mən anadan olanda, mənim kəndimdə, deyək, tanış dilində, Azərbaycan dilində danışan yox idi isə, hələ bizim təngərin kəndi biraz nisbətən inkişaf edilmiş kəndidir. Amma bugün kənddə tanış dilində danışanları var mı? Əgər ona görə də bugün əslində baxanda bütün dünyanın təlatüb keçirirlər ki, məsələn, bir heyvan itir, bir bitki itir, yəni onu axıcı növlər nə itir? Axı, bu bizim zəngirliyimizdir. Bunu necə qoruyar, necə edir? Bu cümlədən həmin o xalqların itən, itməkdə olan xalqlardan biri də şübhəsiz ki, bizim tanışlar sayılır. Məsələn, bax, belə bir dünya alimlərinin, ekspertlərinin fikriyi ki, yesli yazıq izlükə meni, servisi, prosedir dedik, 10 sitə isə işçizak.
faizden az öz ana dilini danışmırlarsa ana dilini. O dil içir. İndi tutun saat baxanda bizim tanışların bəlkə də 90-90 faizi artıq öz ana dilində danışır. Və ona görə də Avropa Şurası bildirilsin ki, iki mühüm sənədi görür. Azərbaycan da qoşulur bu sənədə. Bir Avropa Milli Hazırlıqlar haqqında konvensiyadır. Deməli, milli hazırlıqlara mənsub olan şəxslərin hüquqlarının həll edilməsi haqqında. Milli hazırlıqlar hüquqlarının müdafiəsi haqqında Avropa Şurası çərçivə sazişidir. İkinci sənəd də ki, deməli, regional hazırlıqların dilləri haqqında Avropa xartiyası. Avropa xartiyasına 2003-cü ilə kimi qoşulmalı idi Azərbaycan, hələ qoşulmayıb, ancaq öhdəlik götürüb. Amma konvensiyaya elə həmin ilə 2002 ilə qoşulub və o, yəni şuranın Avropa Şurası çərçivə sazişinin maddələri də heç biri hələ indiyə qədər qəbul edilmir. Yəni, bir şərtlə bu ki, milli hazırlıqlar haqqında qanun olmalıdır, qanun. Milli Məclis tərəfindən təsdiq olunmalıdır, buna yox. Deməli, inşallah, mən çox uzatma niyyətimdə yoxdur, yəni inşallah bir kolleqalarda, yəni bizim niyyətimiz bayaq arzu salıb, yəni təşəbbüs, əlbəttə təşəbbüs, mənim təşəbbüsüm adım olur ki, xaric eləmiş arzu salında bizə bir şərait biz giyindəcək. Bu, ümumiyyətlə, Azərbaycan Xalqları İctimai Şurasının bir bilgə təşəbbüsü ilə belə bir tədbir keçirdik və bu tədbirdə əsas ana dilin dinləsi olmuş bir tədbirdir və bu tədbirdə deməli, bizə inşallah digər mövzular, yəni birinci tanış dil haqqında qısa məlumatı, tanış dilinin Azərbaycanda yayılma arayalı bu arada, tanış dili Azərbaycan vətəndaşlarının ana dili və digər mövzular haqqında danışılacaq. Mən qısa dedim ki, siz bilirsiniz, tanış dili əsasən Azərbaycanın cənubunda yerləşən və İranın şimal tərəfində yerləşən bir xalqdır. Hind-Avropa dillərinin İran qrupuna aiddir tanış dili. Və bu dilin, yəni say müxtəlifdir. Yəni say ki, rəqəmi, məsələn, deyək ki, onsuz da bu statistika idarəsi rəsmi bir məlumat da bilən deyil. 112 min rəsmi, deyək ki, səhvindən 112 min danışıqların sayı qeyd olunur, haqlıcı siyasətində. Amma bizim bir dənə Astara rayında elə o qədər, deyək ki, danışıqlar yaşayır. Bunun mənkaran deyilik, masallılar və qismən də digər məlumlarda. İndi inşallah islahatlar dönəmində biz əminik ki, həm bunlar öz yerini tutacaq və hər şey, hər qədərdə bir haqqını tutacaq. Bu qədər sizi çox vaxtınızı aldım. Yəni, inşallah bu barədə vaxt, məsələn, Sovet dönəmində tanış dinləyin, müstəqillik dönəmində tanış dinləyin vəziyyəti. Bu barədə edir, mən oxudan mənim deyəsəm. Ya, mən də. Yəni, biz bir kəri... Əgər ki, mən də beynəlxalq anlayıcıdır. Bəlkə tanış dinləyindir. Dünyada anlayıcıdır. Ama siz dediniz Bangladeş, ben başka bir işlemiştim. Biraz Pakistan'da Bayrağın denilen Darabang Pakistan'ın ilgisi Bangladeş. Sonra Bangladeş. Ben öyle dedim, her yılamaz. Dört insan diline göre her yılamaz. Yani resmi bir mehdi böyle de bir beyan hak amanlı günü 1952 Bangladeş'te Bangladeş'in beyan şahı. Öz ama dedi resmi bir olması. Bu da bir parça başı. Dört tarafı öldürülməsi qalsın, yəni ki, insanlar öz ana dilinə görə əgər öz canlarını belə qurban verirlərsə, deməli, ana dilə əgər anaya, vətənə bərabar deyir, məsələn. Mən təşəkkür edəm, mən çoxdan bizim psikolarımızı biz bu xanım aldı, xanımızı bayaq edirik, yəni demişdi, sizin müdafiəsinin təşkilində burada insanlar, deməli, Leyman müəllim, Əlim müəllim, hamısı burada o bizi birləşdirən İlham müəllim, siz bizim vaxt birləşdirmişdiniz, siz verib, bəzən həbslər öz mənfi cəhətlərinə bağlı müsqat cəhətlər məqamları olur. Elə, bəyə onu dedim, Mehman müəllim o vaxtı həbsxana düşəndə az qaldım, bütün ölkə hamısı ayaq üstəyirdilər. Bizi biraz bağçıq çıxacaq, çıxanlar götürüb ayaq. Mehman bilmək, onu bir iki anı çevirir. Onda var idi. Lər düşünmədim şəxsən. Deməli, siz sanırım, siz o proseslərdə. Biz həmişə dayaq olmuşsunuz. İlham da nə istəyir? İlham da istəyir ki, ana dili itməsin. Əsas onun mübarizəsinin qayəsi, mayasından ibarətdir. İnşallah itməz, əgər Allah tərəfindən, əgər bir məhkum verirsə, məhkum itməz.
Təşəkkür edirəm sizə hamınıza iştirak edib, bayramınızı təbrik edirəm. Azərbaycan dili də bizim ana dilimizdir. Çünki bu dildə də biz eyni cür danışırıq, necə tanışdığımız bizim görüntümüz dildir. Amma alış dildə bizim anamızın sülü ilə bizə, deməli, bizə bir varis bir mərk, deməli, qoyulmuş. Ona görə də biz istədik ki, bu dilin qorunması ilə bağlı Azərbaycan Tanışdırmaq Şurası Mələvdə Respublikasından tanış dilinin hazırlıqı vəziyyəti və bu istiqamətdə təhlilə salınmaz tədbirlər haqqında mövqə sənədi. Bu sənədi biz hazırlamışıq, həm dövlətimizə biz bunu təqdim edəcəyik, həm də biz Azərbaycan İctimaiyyətini, Azərbaycan İctimaiyyətinin öndə gedən insanlarına ki, bizim məqsədimiz, məramımız nədən ibarətdir. Hər halda indi bu haqda danışacaqlar, biz əvvəlcədən bölüşmüşük ki, bəs, hansı mövzumuzdə qısa məlumatlar veriləcəklər, veriləcək. Belə, tanışdırma şurasında Hilal müəllim dedi, mən də deyim ki, biz bilirsiniz ki, Azərbaycan tanışdırmaya verdiyimiz evlərin müəllimlə biz təhsis eləmişdik, eləmişik. Bu, bizim Azərbaycan dövləti bizi deyilir, almalı. Bizim məram və niyyətlərimiz, elə bizim dilimizin və mədəniyyətimizin qorunmasından ibarət edir. Bu gün də o, Avropa Məhkəməsinin asılı vəziyyəti qalıb. Bu İctimai Şura isə bir qrup talış ziyalısı ölkədə, yəni ki, siz bilirsiniz ki, bu saat talış adından çox istifadə edilir. Bəzən görürsən ki, bizim dilimizi hətta düşünən ölkələr bizim adımızdan istifadə edilir, öldürlərinin təxribat məqsədləri üçün talış dili, məsəl üçün, başqa dövlətlərdə, o dillərdə televiziyalar yayılır, onlar öz məqsədləri üçün radiolar yayılır, bizim əlbəttə ki,